Salam dəyərli müəllimlər və müdavimlər, hər vaxtınız xeyir olsun. Mən Elnur Mehdili artıq sizlərə model sınaq 6-nın izahını təqdim edirəm. İzah keçməmişdən öncə bir daha xahiş edirəm ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq kanalımıza abunə olmağı unutmayın. Eyni zamanda bu video izahı da öz yoldaşlarının arasında paylaşa bilərsiniz. İndi isə keçək sınağımızın izahını. Birinci sualımız ondan ibarətdir ki, hansı cümlədə xəbərin əlavəsi var? Biz bilirik ki, əlavə aid olduğu cümlə özündən sonra gəlir, ondan vergül və yaxud terini ayrılır. Baxa, bizə deyir ki, xəbərin əlavəsi var. Məqsədim Babamgildə şəhərdə yaşamaq idi. Baxın, yoldaşlar, məqsədim deyir ki, Babamgildə şəhərdə yaşamaq idi. Baxın, yoldaşlar, yaşamaqdır xəbər, harada yaşamaqdır şəhərdə, harada Babamgildə, bu artıq yer zərfinin əlavəsi nə məqsədi? Elədir, bu artıq nədir? Yer, demək, zərfinin əlavəsidir, gördüyümüz kimi. Qayaların bir çoxu dəniz kənarında bizim kəndin yanında idi. Baxın, yoldaşlar, haradadır? Dəniz kənarındadır, haradadır? Bizim kəndin yanında. Baxın, haradadır? Bizim kəndin yanında idi. Elədir, haradadır? Dəniz kənarındadır. İkinci növ təyin sözləşməsi, xəbər mövqeyində bunun əlavəsi var. Nə dəniz kənarındadır, qayaların çoxu. Biz gördüyümüz kimi, demək burada xəbərin əlavəsi var. Qayaların çoxu mübtada, dəniz kənarındadır. Yəni sadəcə burada idi ixtisar olunub da, dəniz kənarında idi, bizim kəndin yanında idi. Elədirmi? Xəbərin əlavəsinin şahidi ola bilər. Bizim cavabımız oldu, demək B variantı. İndi onlara, kimə tamamlığın əlavəsi. Üsyançıların tələbi onun indi, sentyabrın 5-i, nə zaman, zaman zərfinin əlavəsidir. Biz bu kəndin ilk sakinləri kim? Biz mübtədanın əlavəsi. Demək, A bəndində oldu, demək, yer zərfinin əlavəsi, B-də oldu xəbərin əlavəsi, C-də oldu tamamlığın əlavəsi, D-də oldu zaman zərfinin əlavəsi, zərfliyin əlavəsi daha doğrusu, E-də oldu mübtədanın əlavəsi. Bizim cavabımız oldu, demək, B variantı burada xəbərin əlavəsi var. Növbətə baxaq, hansı cümlələrdə təsriflənən feilin hansı şəkildə olduğunu dəqiq demək olunur. Baxın, bizə lazımdır təsriflənən feil lazımdır, deyilmə? Deyir ki, ərzaqları kənddən kənara çıxardın. Baxın, yoldaşım, mən bunun çıxardın ifadəsi deyirəm ki, ərzaqları kənddən kənara çıxardın, əmr edirəm, ha, çıxardın. Vurğu ardadır, ha, baxın, yoldaşım, deyirəm ki, ərzaqları kənddən kənara çıxardın. Aydın oldu mu? Əmr edirəm. Bir də var, deyirəm ki, ərzaqları kənddən kənara çıxardın. Əgər mən bunu əmr şəklində düşünsəm, elə deyilmi? Əmr şəklində düşünəm. Eyni zaman mən bunu xəbər şəklində düşünə bilərəm də, ərzaqları kənddən kənara çıxardın. Vurğunu sona qoysam əgər, D artıq olur zaman zərf. Elə deyilmi? Bax, əgər mən bunu əmr şəklində düşünsəm, çıx sözün kökü, çıxardın. Ar zaman şəkildisi, D hissəcin adı şəxs olunur, elə deyilmi? Bir də var deyirəm, ərzaqları kənddən kənara çıxardın zaman, keçmiş zamanda. Olacaq nə? Çıx sözün kökü, çıxarmaq leksik şəkildisi, D zaman adı şəxs olunur, elə deyilmi? Demək ki, mən burada D-nı zaman kimi düşünsəm olur xəbər şəklində. Elə deyilmi? Əgər mən buna D-nı hissəcik kimi düşünsəm, olur əmr şəkildə. İki şəkildə düşünə bilərəm. Bəli, düşünə bilərəm. Həm keçmiş zamanda, eyni zamanda əmr şəkildə. O qarpız yeməli. Baxın, yoldaşlar, burada O-dan sonra vergül olmadığı üçün mütləq mən onu işarə kimi düşünürəm. Elə deyilmi? Deyirəm ki, o qarpız yeməlidir. Hə, yeməli qarpız. Artıq bu feili sifət daha götürmürəm. Bu yanacaqdır. Deyirəm, bu yanacaqdır. Nədir? Yanacaq ismi də burada yanacaqdır. Çünki bundan sonra vergül var. Artıq burada ismi əvəz edib, bunu da götürmürəm. Rasim maşını sürməlidir. Rasim maşını sürməlidir. Nə etməlidir? Mən biləm ki, mütləq bu nədir? Feilim vacib şəkilindədir. Götürmürəm. Hər yoldan keçənə bunu satmayaq. Baxın, deyirəm ki, hər yoldan keçənə bunu satmayaq. Eyni zamanda mən necə edirəm? Bunu əmr kimi də düşünə bilərəm, hə? Əmr kimi düşünə bilərəm, hə? Hər yoldan keçənə bunu satmayaq, əmr. Eyni zamanda mən bunu arzu kimi də düşünə bilərəm. Kaş, hər yoldan keçənə bunu satmayaq. Demək ki, baxın, yoldaşlar, sat sözün kökü, mamə inkarlıq, A-ə arzu şəkili qı şəxs olunur. Bu cür düşünə bilərsən, bəli, eyni zamanda sat sözün kökü yenə də mamə inkarlıq aqaq tütövdə şəxs olunur. Aqaq tütöv götürsən, olur əmr şəkində. İki hissəyə parçası olunur nə? Arzu şəkildə. Demək, birdən beşi mən, həm arzu, bir beşi arzu və əmir, bir eyni zamanda xəbər və əmir kimi düşünə bilərəm. Cavab olacaq 1 və 5, yəni E variantı. Növbəti suala keçid edək.
Deyir ki, hansı cümlədə zərfin özündən düzələn zərf, baxın yoldaşlar, bizə nə deyir? Zərfdən düzələn zərf, diqqətli olun, ha? Zərfin özündən düzələn zərf feili birləşmə daxilindədir. Yəni, feili birləşmə yoxdur, məsələrdir, feili sifətdir, feili bağlıdır. Bu birləşmənin daxilində zərfdən düzələn zərf olsun, baxın. Hələlik bu düşüb baxdığımıza, bu hələlik doğrudur, bu acı doğrudur. Baxın yoldaşlar, hələlik bu düşüb baxdığımıza. Burada ümumiyyətlə, hələlik olsun, baxın, hələlik. Bu, zərfdən düzələn zərf olsa da, feili sifət, nədir bu? Feili birləşmə tərkibində deyil. Aydın oldu mu? Mən bunu görürüm, çünki müstəqildir. Gündə başına bir iş gələn Nizami daha canına da bezmişdi. Bax, nə etmişdi? Bezmişdi. Kim bezmişdi? Nizami bezmişdi. Hansı Nizami? Gündə başına bir iş gələn Nizami. Burada feili birləşmə olsa da, gündə sözü zərfdən düzələn zərf deyil, yoldaşlar. İsimdən düzələn zərfdir. Ona görə mən bunu götürmürəm. Onun evdən həmişəlik getməsi, baxın yoldaşlar, onun getməsi, üçüncü növ təyini söz birləşməsi, ha, ümumiyyət feili birləşmə yoxdur. Ay müəllim, burada həmişəlik sözü var, zərfdən düzələn zərfdir, olsun. Bizə deyir, feili birləşmə daxilində olsun, ona görə götürmürəm. Çünki onun getməsi üçüncü növdür, feili birləşmə deyil, götürmürəm. Bərkdən güləndə, sanki hər kəsin, baxın, nə zaman bərkdən güləndə, burada bəli feili birləşmə var, amma bərkdən sözü, demək, zərfdən düzələn zərf deyil, ha, yoldaşdır, bu silim yerindən baxaq, baxın yoldaşlar, bərkdən sözü zərfdən düzələn zərfdir, bərkdən sözü sifətdən düzələn zərfdir, elə deyilmi, götürmədim bunu da. İndilik kənddə qalan Nurəli bir neçə gün sonra şəhərə qayıdacaqdır. Necə qayıdacaqdır? Kim qayıdacaq Nurəli? Hansı Nurəli? İndilik şəhər kənddə qalan Nurəli. Təyindir, bəli. Feili sifət tərkibidir, bəli. Bax, tərkibində də zərfdən düzələn zərf. Gördünüz necə yoldaşlar? Demək, cavab oldu, eybəndi. İndi kənddə qalan Nurəli bu. Demək, feili sifət tərkibində kənddə qalan, feili birləşmədir. Tərkibində də indi və indi zərfdən düzələn zərf var. Sənin cavabın oldu, demək, E variantı. Növbətiyə gələk. Qorxutduqda sözünün tərkibinə görə təhlil sığmaşadığı sözlərin hansına uyğun gəlir? Bax, yoldaşlar. Biz bilirik ki, bu ıt şəkilçisi var, bax, mütləq diqqətli olun. Bu ıt üstdə 4 şəkilçi, üstdə bunun qısalmış formusu tı şəkilçi. Bu şəkilçi istənilən halda feilə qoşulur, yəni adlara qoşula bilməz. Yəni bu şəkilçiyə qədər olan hissə mütləq feil olmalı. Baxın yoldaşlar, sözün kökü qorx. Mən bundan əgər qorxu düzəltsəm, qorxub düzəltsəm, tı şəkil çarpı qorxu isminə qoşuldu. Mənə deyir isimə qoşulmaz, feilə qoşulmalıdır. Demək mən nə etməliyəm? Bunu rahatca buradan silirəm. Olur nə? Qorx, ut. Utubdur götürdüm ki, feilə qoşuldu. Dıqda diqdədi feili bağlama şəkilçisi. Elə deyil, bir leksi bir qram, baxaq. Namərdlər, namərdlər. Uyğun deyil ki. Boşanmaq, boş, boşa, boşan, boşanmaq. İki leksi şəkilçisi. Yoxuşlar, yoxuşlar, bir qrama şəkilçisi. Yadırğamaq, yad, ırğamaq. Uyğun gəldi. Bəli, bax, bir leksi bir qram çıxımı uyğun gəldi. Sənin cavabın oldu deyə bəndi. Mənimsənilmək, mən, imsə, mənimsən, il, məkdir. Burada 3 leksik, 2 qramatikdir. Uyğun gəlmə cavab oldu nə? D variantı. Növbətiyə baxaq. Tünd qara hərflərə verilənlərdən biri qramatik mənasına görə digərə fərqlənir. Baxın, yoluşu. Qramatik mənasında biz bilirik ki, söhbət nit kisəsindən gedir. Yəni, dağdada söhbət gedirsə, təbii ki, hər bir sayrı yazır. Yəni, bunun 4-ü ədatdır, biri bağlayıcıdır, ya biri ədatdır, 4-ü bağlayıcıdır və s. Baxın, deyir, qönçələrə də incilər düzülür, ətraf nura boyandı. Qönçələrə də incilər düzülür. Baxın, qönçələrə də incilər düzülür, lalələrə də incilər düzülür, bənövşəyədə. Bu, onun iştirak varlısı, elə deyilmə? Biz də yoldaşlar, bunun bir rahat variantı neymişsə, təbii ki, bilirsiniz, bir daha təkrar üçün deyim, daha şəkilçisini, daha doğrusu ədat olsun, daha ədatını əgər biz dana və dənə, baxın yoldaşlar, dana və dənə, bu sözlərlə əvəz edə bilirsənsə, o ədatdır, yadda saxla. Danı, dana və dənə, bu ifadəni əvəz edə bilirsənsə, rahatcılığına ədat deyəcəksən. Bax, əskərlik həyatı belədir də, əskərlik həyatı belədir dənə. Aydın oldu mu? Əskərlik həyatı belədir dənə. Deyə bilirəm, bəl, sənə cavabını, bax, burada ədatdır. Birincidə oldu bağlayıcı, bu ədat. Füzulu poemalarda yazmışdı, qəzəl də yazıb, qəsidə də yazıb. Bu iştirak bağlayıcısı götürmədim. Bu mövzuda Fatih də çıxış hazırlayıb. Fatih də çıxış hazırlayıb, Əli də hazırlayıb, Hüseyin də hazırlayıb. Yenə iştirak bağlayıcısı. Firdun xoşbəxtli arzularını da gizli saxlamışdı. Xoşbəxtli arzularını da gizli saxlayıb. Bizə deyilən sözünü də gizli saxlayıb. Yenə iştirak bağlayıcısı. Baxın yoldaşlar.
C, D, E plus A. Bunların hər birisi bağlayıcı olduğu halda B bəndinin ədat mövqeyində çıxış etmişdir. Belə dəyərli yoldaşlar, növbəti gündə artıq sizə model sınaq 7 başlıq altı növbəti bir sınaq zəhni təqdim edəcəm. Diqqətinizə görə təşəkkür edirəm. Salam dəyərli müəllimlər və MİQ imtahanına hazırlaşan dəyərli müdafimlər. Bu videoda da söz verdiyimiz kimi artıq biz 6-cı dərsi sizə təqdim edirik. Model suallar hər iki fəndən sizə təqdim olunur. Zəhmət olmasa kanalımıza əgər abunə deyilsinizsə, abunə olmağı unutmayın, videolarımızı bəyənin, paylaşın ki, digər müəllimlər də faydalana bilsin. Biz inşallah MİQ imtahanına kimi sizlərə dəstək olacağıq belə videolarla. Siz də dediyim kimi abunə olub, bəyənib, paylaşmaqla da bizə dəstək ola bilərsiniz. Hər birinizə təşəkkür edirəm. İnşallah gələn vaxt itirmədən suallarımızın keçid eləyə izahına baxaq. Başladıq birinci sualdan. Sınağa yalnız anası ilə gələn uşaqların sayı, yalnız atası ilə gələn uşaqların sayından 42 nəfər çoxdur. Bax, adətən bu tipli sualları Venn diaqramı ilə həll eləmək daha məqsədə uyğundur. Bax, bu hissə, gəlin ümumiyyətlə bunu belə eləyək. Bax, bunu gəlin silim mən. Bir hissəni məsələn qırmızı ilə yazaq ki, daha aydın görünsün, daha aydın izah başa düşülsün. Bax, məsələn, bura yazdım, bir dənə qırmızı ilə yazdım. Bax, əgər deyilsəydi ki, nə deyilsəydi? Məsələn, anası ilə gələn uşaqların sayı bu mavinin hamısını götürəcəkdim. Və yaxud desək, atası ilə gələn uşaqların sayı bu qırmızı halqanın hamısını götürəcəkdim. Düzdürmü? Amma ki, burada yalnız dediyinə görə, bu yalnız sözü var. Yalnız sözü demək, yəni bu yarım, həmin bu dairənin bir hissəsi deməkdir. Bax, bu qara ilə rənglə deyim nə deməkdir? Yalnız, məsələn, anası ilə gələn uşaqların sayı. Yaxşı. Bu hissə isə, gələ burada başqa bir rəng verək ki, daha çaşmayaq. Burada məsələn, bir dənə deyəcəm sarı. Bu sarı ilə gələnlərdə məsələn olsun, yalnız atası ilə gələnlərin sayı. Bəs bu ortada qalanlar nə olur? Hər iki valideyn ilə gələnlər. Həm atası ilə, həm də anası ilə. 26 dənə uşaq həm atası ilə, həm də anası ilə gəliblər. İndi qulaq asaq, bir daha diqqətlə oxuyaq. Anası ilə gələn uşaqların sayı, yalnız anası ilə gələn uşaqların sayı, yalnız atası ilə gələn uşaqların sayından 42 nəfər çoxdur. Bax, fikir verirsiniz, atası ilə gələn uşaqların sayı demək, yəni bu sarı hissəyə x desəm, bu hiss olacaq x plus 42. Nəyə görə? Bura oldu ana ilə gələnlər. Bax, bura yazıram ana ilə gələnlər. Bura isə yazıram ata ilə gələnlər. Çünki nə deyir? Yalnız anası ilə gələn uşaqların sayı, yalnız atası ilə gələn uşaqların sayından 42 nəfər çoxdur. Bax, diqqətli olun, ha. Bu x plus 42 bu qara hissəyə aiddir, bütöv çevriyə aid deyil. Bu sarı hissədə yalnız, bax, bu x-ə aiddir, yaxşı. Yəni, x bu sarı hissəni göstərir. Bütün bu qırmızı dairəni, çevrəni belə deyək, göstərmir. Hə, indi bəs nə olacaq? Deyir, sınaqda 317 uşaqdan 290-ın valideyni ilə gəldiyini bilərək, yəni 317 mənə lazım deyil, həmin valideyni ilə gələnlərin diaqramıdır da bu. Deməli, mənə valideyni ilə gələnlər lazımdır. 290 nəfər mənə valideyni ilə gələnlərin sayı lazımdır, bunu ümumilikdə yazdıq. Venn diaqramında belə bir şey var ki, sən bu hissə ilə, bu qara hissə ilə, bu ortadakı hissə, bir də bu sarı hissəni toplasan, bu cavabı alacaqsan. Venn diaqramının qaydası budur. Bəs sual versəz, məli, birdən əgər bu, məsələn, çevrəni bütöv götürsəkdi, onda necə olacaqdı? Onun da qaydası necədir? Mavi çevrəni toplayacaqdın, qırmızı çevrəni toplayacaqdın, ortadakındansa bu 26-nı, məsələn, ortadan yazdın, onu çıxacaqdın, bu cavabı alacaqdın. Amma burada yalnız hissə dediyinə görə, bunu toplayanda sən bu cavabı alacaqsan. Yəni, bu sualımıza aidiyyat olmayan başqa bir tipi də sizə deyirəm burada. Yəni, bir sualda iki dənə izah dedim sizə. İndi gəlin, baxaq, bu x plus 2 həmin o qarı ilə göstərilənləri idi. Üzərinə gəlirsə, bax, bu x. Məsələ gəliyəcək, hə. Üzərinə gəlirsən, bəzən tələsməkdən belə olur. Bu da üzərinə gəlirsən, bərabərdir, izür istəyirəm, 26-ya. Bu da bərabərdir nəyə? 290-a. Bax, bu x-in x toplanacaq, 2x. Bu 42 ilə də 26-nı toplanacaq. Bu neçə eləyəcək? Üzərinə gəlirsən, 68 bərabərdir 290-a. Düzdür mü? Buradan da 2x bərabərdir. 290-dan da biz 68 çıxanda qalacaq 222. Düzdür mü? Aha, bir daha diqqətlə yoxda görə hesablama səhv eləmədik ki, 290-dan 68 çıxanda da qalır 222, x də bərabərdir. 222-ni də 2-yə böləcək, biz neçə eləyəcək? 111 eləyəcək. Aha, x bərabərdir 111-ə. Bax, x nə idi? Yalnız atası ilə gələnləri demirəm. Ay, yalnız atası ilə gələnləri idi. Bizdə nə istəyir?
Yalnız anası ilə gələnlər, yəni 111-in üstə bu 42-ni gələcəksiniz. Yəni x plus 42 daha yalnız anası ilə gələnlər. 111 üstə gələsin 42. 3, 5, 1. Yəni 153 nəfər də yalnız anası ilə gəlmişdir. Cavab C variantı. Bir belə, getdi. İndi keçdi ikinci sualımızın izahına. Baxaq ikinci sualımıza. Aha, sürət məsələsinə aid çox maraqlı bir sualdır. Bir daha da diqqətlə, diqqətçi çatdırım ki, qeyd edim ki, bu suallar Əlləzov və MHM nəşrlərindən götürülür bu suallar. Yəni mənbə oradan istifadə olunub ki, bunu da diqqətinizə çatdırdım. Aralarındakı məsafə 75 kilometr olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya nə iki dənə velosipedçi yola çıxıblar. Aha, lap gözəl, qoy çıxsınlar yola. Birinin sürəti 12-dir, birinin sürəti isə 13-dir. Və bu anda birinci velosipedçi ilə eyni zamanda çıxan və 24 km saat sürətlə qaçmağa başlayan it ikinci velosipedçi ilə rastlaşaraq yenidən birinci velosipedçiyə doğru qaçır. İt birinci velosipedçi ilə rastlaşır və yenə ikiyə doğru qaçır. Və bu qayda ilə it velosipedçilər görüşənə qədər qaçır. İt neçə kilometr yol qaçır? Bax, birinci bax videonu dayandırıb bu sualı fikirləşə bilərsiniz. Düzdürmü? Bu sual çox qəliz görünə bilər, amma bir dənə kiçik bir məntiqi var bunun həllində. Bu məntiqi tutsaq, heç bir problem yoxdur. Bir dənə fikir verir, bir dənə diqqətlə qulansaq. İtin sürəti 24 km-dir. Bax, itin brava, it gəlir brava, buradan çıxdı, birinci ilə çıxdı. Gəldi, ikincini gördü, təzdən qayıtdı bura. Birincini gördü, bura, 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 bura. Axırda bu bir yerdə gəlib dayanacaqdır, düzdürmü? Mənə lazımdır bu it neçə dəfə get gəlirlədi və yaxud bu ortalıqda burdan bura gedəndə neçə kilometr. Mənə o lazımdır. Bax, burada bir dənə məntiq budur ki, it hərəkətə başlayıb, bunlar hərəkətə başlayanda, it hərəkətini dayandırıb, bunlar hərəkətini qutaranda. Ay, sağ ol. Deməli, sən itin sürətini bilirsən, itin nə vaxt, it sürətini dəyişmir ki, nə vaxtsa bu it dayanacaq. Nə vaxt dayanacaq? Bunlar görüşəndə, bəli, sən onunla itin getdiyi zamanı da tapsan, zamanı vurarsan sürətə, itin getdiyi məsafəni taparsan. Məndən məsafəni istəyir, demir ki, neçə dəfə get gəl eləyəm. Onu ümumiyyətlə tapma, biraz qəliz məsələdir. Yaxşı, belə. Hə, indi deyəcək Suba Məllim, indi hardan bilək, bəli, it nə vaxt dayanır? Bax, gör, nə deyir? Bəli, bir Suba məntiq var buradadır. Bu qayda ilə it velosipedçilər görüşənə qədər qaçır. Ha, görüşəndə velosipedçilər nə olur? Dayanacaq, it də o vaxt dayanacaq. İncə görək, nə vaxt dayanacaq? Bax, sağda bir şey. Qarşı-qarşı hərəkət məsələlərində görüşməyi tapmaq lazımdır. Necə tapırdıq? Sürətlər toplanırdı, vurulurdu zamana, bərabər idi gedilən yol. Gedilən yolda neçə idi? 75 idi təbii ki, bəli. Burada da sürətləri toplayırıq. 12 ilə 13 toplayan deyilir 25. 25-i mən zamana vururam, bərabər edir 75-ə. Zaman da bərabərdir, yəni bir məhsuldur bu. 75 böl 25. 75-i də 25-ə bölünür, neçə edir? Edir 3. Aha. Deməli, 3 saatdan sonra bunlar görüşəcəklər və 3 saatdan sonra da it öz sürətinin hərəkətini dayandıracaq. Neçə sürətlə gedirdi? 24 sürətlə. Nə qədər zaman qət eləyib? 3 saat. 24-də 3 saatdan neçə eləyir? Eləyir 72 kilometr. Deməli, 72 kilometr bu məsafə qət eləyəcəkmiş. Yaxşı, belə. Aha, ikinci sualımız da belə getdi. İndi isə keçirik üçüncü sualımızın izahına. Baxırıq üçüncü sualımıza. Çay üzərində aralarında 800 metr məsafə olan iki nöqtədən, iki katerdən, və iki dənə kater var, iki dənə nöqtə var, bu bir dənə çaydır. İrəldə olan, bu aralarda da nə qədərdir? 800 metrdir. Deməli, irəldə olan 45 metr sürətli, 45 metr dəqiqə olan sürətli bir kater var irəlidə və bu, hərəkətə başladıqdan 10 dəqiqə sonra gerdəki katerdə eyni istiqamətdə, gerdəki katerin deməli sürəti neçəymiş? 55 imiş. O da eyni istiqamətdə başlayır. Deməli, bunlar nə edirlər? Eyni istiqamətdə gedirlər və özü də axın ilə gedirlər. Yəni, çay da deməli, hansı istiqamətdə axır? Bu istiqamətdə axır. Düzdür mü? Aha. Çayın da sürəti nədir? Elə bizdən çayın sürətini istəyir. Çayın sürətini mən bilmirəm, x-dan ifadə eləyəcəm və deyir ki, gerdəki kater 130 dəqiqə sonra deyəcəyinə satarsa çayın axma sürətini tapa. Fikir verirsə, cavabı da metr dəqiqəyə verir. Bunlar da metr dəqiqədə də başqa çevirməyə ehtiyac yoxdur. Düzdür mü? Bax, indi baxaq, hələ sual belə deyir. Sual deyil, birinci irəldə olan kater, bax, nə qayrı, 10 dəqiqə hərəkətdə olub, düzdür mü? 10 dəqiqə bu hərəkətdə olub və 800 metrdən biraz daha çox uzun məsafə yaranıb. Bax, məsafə 800 idi, üstə də nəsə bir məsafə gəlib, nə qədər? Bax, 45 katerin öz sürətidir. Axı, bu çayın istiqamətinə getdiyinə görə, bu 10 dəqiqədə və 10 sürətimdir, 10 zamanımdır. Bunu vururam sürətə. Sürət nədir?
45 üstə gəlinsin X. Nəyə görə belə yazdım? Çünki ona görə ki, axı burada çayında sürəti var. Katerin sürəti 45-dir. Çayın axını ilə bunlar düz asfalt yol üzərində getmirlər, çay üzərində gedirlər. Ona görə burada 45 plus X bunun sürətidir, 55 plus X da bunun sürətidir. Bax, bu başdan yazdım, çünki çayı da mən nəzərə almalıyam. 45 plus X ilə 10 dəqiqə hərəkətə gedib və bu qədər məsafə gəlib üstünə. Bunu biraz da sadələşdirək. 800 üzərinə gələnsin, onu 45-ə vuranda neçə eləyir? 450 üzərinə gələnsin, vurmanın paylama qoyundan. 10 X-ə vuranda neçə eləyir? Eləyir 10 X. 800 ilə də 450-ni toplayanda 1250 eləyir, üzərinə gələnsin 10 X. Deməli, aralarındakı məsafə oldu bu qədər, düzdürmü? İndi fikir verin, deyir, 130 dəqiqə artıq buca kimi gəldi, çıxdı və bu məsafə yarandı və bu məsafə yarandı və geridəki kater, qarşıdakı, irəlidəki katerə nə eləyəcək? Çatacaq, neçə dəqiqə sonra? 130 dəqiqə sonra. Fərz edin ki, bir dənə bunu asfalt yol kimi fikirləşək, yəni bildiyimiz standart sürət məsələsi, eyni istiqamət olunda nə olurdu? Arxadakının sürətindən qabaqdakının sürətindən çıxırdıq, yəni 55 plus x-dan, 55 plus x-dan mən nə edirdim? Bunu çıxacam. Yəni 45 plus x-i çıxacam. Aha, bunu da bir dənə mötərəzədə yazıram və nə edəcəm? Vuracam zamana. Yəni 130 dəqiqə, çünki 130 dəqiqədən sonra axı gedib çatıb və bu məsafəni alacam. Aha, indi gəl baxaq, biraz sadələşdirək. Bax, fikir versən, bu mötərəzə açanda mötərəzənin qabağında bu çıxma işarəsi olanda belə bir qanun var ki, bu da çıxma olacaq. Yaxşı. Və yaxud eyni bir dənə məntiqlə fikirləşin. Üstə gəlir x, üstə gəlir x. Nə olur? Bu x-lər bir-birini silib aparır. Yəni burada belə bir şey yaranır. 55 çıxılsın 45. X-lər də bir-birini apardı. Yəni üstə gəlir x olur, çıx x olur. Nə olur? Bir-birini sildi, apardı. Və yaxud da riyazi qaydına da göstərsək, belə bir şey yaranır. 55 üstə gəlir x, çıxılsın 45, çıxılsın x. Mötərəzənin qabağında çıxma varsa, içindəki işarəni də dəyişdi. 55-dən 45-i mən çıxdım. Üstə gəlir x-dən də bir dənə x çıxanda nə qalır? Heç nə, 0. Hə, bu da neçə eləyir? 55-dən 45 çıxanda eləyir 10. Mötərəzənin içərisi 10-dur. Onu da 130-a varanda neçə eləyir? Eləyir 1300. 1300 bərabərdir bu ifadəyə, yəni 1250-yə. Üzərinə gəlməsin 10 x. Bu 10x burada qoy olduğu kimi qalsın, bu 1250-ni digər tərəfə keçirdirəm. Olacaq 1300 çıxılsın 1250. 1300-dən 1250 çıxana nə qalır? Qalır 50. X nəyə bərabər olacaq? 50 böl 10. Yəni 5. Yaxşı, 50-ni 10-a bölə neçə edir? 5. X tapdıq 5. Bizdə nə istəyirdi? Çayın sürəti. Çayın sürəti nə demişdim? X. X-i biz necə tapdıq? 5 tapdıq, qurtardı, getdi. Cavab 5. Y variantı. Aha, belə. Bu sualımız da belə getdi. İndi isə baxırıq 4-cü sualımızın izahına. Deməli, eni uzunluğunun yarısına bərabər olan düz bucağının 3 tərəfinə kvadrat çəkilmişdir. Alınan fiqurun perimetri 1512 sm olarsa, düz bucağının sahəsini tapın. Bir dənə fikir verirsiniz, bu düz bucaqlıdır. Eni uzunluğunun yarısına bərabərdir. Yəni, eni x-dir, uzunluğu da neçədir? 2x-dir. Və bunun hər tərəfinə kvadrat çəkilir. Bax, kvadrat çəkilmək nə deməkdir? Yəni, bu tərəf, bir dənə bu kvadratı, düzdürmü? Bu da 2x-dir, bu da, bu da, bu da, bu da. Bax, bu da 2x yazıram, burada 2x yazıram, burada 2x yazıram. Bax, bu tərəfi x-dirsə, bu da kvadrat olduğuna görə, burada x, burada x, burada x. Fikir versin, bu özü düz bucaqlı idi. Bunun butu bu kvadrat deyil, düz bucaqlıdır. Qarşı tərəfləri nədir? Bərabərdir. Bura 2x, burada bununla bu x-dir. Burada x olur, burada x olur, burada x olur. Yaxşı, incə alınmış fiqurun perimetri. Bax, fiqur nədir? Bax, fiquru mən burada çəkirəm. Bax, fiqur, bax, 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 budur. Görsünüz? Bax, fiqur budur. Buradakı bütün tərəfləri gəlin toplayaq. Bax, x, x, x. Neçə eləyir? Burada elədi 3x. Buranı nəzərə aldıq. Bura getdi. X, x, x da içə baxmaq lazım deyil. Burada neçə eləyir? Eləyir 3x. Düzdür mü? Aha, düzdür. Sonra burada qalır 2x, 2x, 2x. Eləyir 6x. Burada da bir dənə 2x qalmışdır. Topladım, neçə elədi? Elədi 2x. İndi toplayaq. 3, 3, 6, 6 üstə 6, 12, 12-nin də üstə 2 neçə eləyir? Eləyir 14x. 14x bunun nə idi? Perimetridir. Düzdür mü? Perimetrdə nəyə bərabər edir? 1512-yə bərabər edir. İndi x nəyə bərabər olacaq? Yəni düz bucağının enə. 1512-ni gəlin 14-ə bölək. 1512-ni, üzrəsəm səhv yazdı burada, 1512-ni bölürəm nəyə? 14-ə. Cavab neçə eləyir? Cavab eləyir 108. Aha, deməli nəyə bərabərdir? Eni 108-ə bərabərdir. Düz bucaqlının sahəsini tap. Düz bucaqlının sahəsini tap bacım, bu həmin bu düz bucaqlının. Bu düz bucaqlının eni neçə idi? Eni 108 idi, düzdürmü? Bəs uzunluğu nə qədər olacaqdı? Uzunluğu da biz bilirdik ki, bundan nə olurdu? 2 dəfə böyük olurdu. Yəni 2 vur 108. Bu da neçə eləyəcək? 216 olacaq.
uzunluğunu tapdım 216, enidə 108 idi. Bəs bunun sahəsini mən necə tapacam? Bir-birinə vuracam. 108-i 216-ya vuracam. 108-i vuracağam 216-ya. Cavab neçə eləyəcək? 23.328. 328. 23.328. Cavab elədi C variantı. Aha, 4-cü sualımızda belə getdi. Cavab, yəni C variantı elədi. 23.328-ni keçirik. 5-ci və sonuncu sualımızın izahına. Diaqrama aid bir sualdır. Gəlin, baxaq. Diaqram deyil, məndə universitetdə oxuyan tələbələrin fakültələrini və sayı göstərilmişdir. Əgər ödənişsiz əsaslarla oxuyan tələbələrin hər birinə hər ay 50 manat təqaüd verilirsə, kimya fakültəsinin illik universitet cəmi neçə 1000 manat xeyir əldə etmişdir? Bax, fikir veriyor, bax, kimya fakültəsində, bax, baxın bura, 60% ödənişlidir. Bax, kimyada neçə nəfər oxuyur? 800 nəfər oxuyur. 800 nəfərin 60% ödənişlidir. Gəlin, baxaq. Faizi necə tapırıq? Biz artıq faizi biz bilirik. 800-ü vururam 60-a, bölürəm 100-ə. Bu da neçə eləyir? Eləyir 480. Deməli, 480 nəfər, və bura yazıram, 480 nəfər nədir? Ödənişsizdə oxuyandı. Bəs neçə nəfər ödənişsizdir? Dövlət, necə deyək, dövlət əsaslı, dövlət sifarişində oxuyur. 320 nəfər. Bunu da buradan yazdım. Yəni, 320 nəfər ödənişsiz oxuyur. 480 nəfər isə ödənişli oxuyur. İndi diqqətlə qulaq asaq. Bir dənə fikir verin. Özü burada neçə 1000 manat deyilir. Yəni burada minlər sözlə göstərilənə görə burada da sıfırları yazmağa ehtiyac yoxdur. İndi baxaq. Görə nədir? Bax, universitet 480 tələbədən ildə 1600 manat pul alır. Hərəsindən 1600 manat alır və 480 dənə tələbə var. Ümumilikdə nə qədər pul alır universitet? Gəlin baxaq. 480-ı vuracağam 1600-ə. Vaxta qənaət etmək üçün kalkulatordan istifadə elədik. Elədi 768.000. Bax, fikir verirsiniz, universitet 768.000 qazanc əldə eləyib. Amma bunun bir hissəsində kimya fakültəsində ödənişsiz təhsil alanlara təqaüd də verəcək axı. Yaxşı, təqaüd də ona verdiyinə görə, yəni bu universitetin özü büdcəsindən gedəcək. Düzdürmə? Yəni nə qədərsə itirəcək burada, nə qədər itirəcək? Baxaq, 300 dənə tələbə var. Hər birinə, hər ay, bax, biz burada söhbət nədən gedir, illikdən gedir, gəlin burada şey, hesabımızda illik üzrə aparaq, bu aylıq 50 manatdır. Bəs illik nə qədər eləyər? Bir ildə neçə ay var? 12 ay. 50-ni vuraq 12-yə. Cavab neçə eləyir? 600 manat. Deməli, 600 manat hər tələbiyə bu illik pul verir. Neçə dənə tələbə var idi? 320 dənə. 320-də 600-də vururuq 320-yə. 320-yə. Cavab neçə eləyir? 192.000. Aha, indi nə nəticə aldıq? Görürsünüz ki, universitet 768.000 tələbələrin verdiyi puldan qazanmışdı. Bunun 192.000 təqaüd kimi geri qaytardı. Nə qədər qazanc əldə edib? Gəlin, çıxaq. 0, 0, 0, 6, 16-dan 9 çıxanda 7, burada 7, 6 qalmışdı, 6-dan da 1 çıxanda edir 5. 576.000. Bizdə də 1000-i sözlə yazına görə cavabı 576 götürür. Yəni 576.000. Cavab elədi A variantı, dəyərli izləyicilər. Diqqətinizə görə təşəkkür edirəm. İzləmədə qalın. İnşallah növbəti dərslərimizdə də bu tipli sualların izahlarına baxacağıq. Sağ olun, Allah amanında.